Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. Velemma teveccehet liqa'a Medyen, qala asa rabbi en yehdiyeni sevâ'es sebil. Velemma verede ma'a Medyen'e, vecede aleyhi ummeten minen nas yeskun, ve vecede min dunihim umre'eteyni tezudan, qala ma hatbukuma, qala te la nesqi hatta yustire ri'a, ve abuna şeyhun kebir. Hazreti Musa şəhərdən çıxdı, Misirdən çıxdı, üzü Mədiyən tərəfinə. Üzü Mədiyən tərəfinə təxminən yazırlar ki, 8 günlük yol idi. Misirdən Mədiyənəcən və Mədiyən şəhəri o vaxtı Firon hakimiyyətindən kənar idi. Yəni, Firon hakimiyyətini təhdi təsiri altında döyürdü. Kənar idi Mədiyən, Şüeyb və Şüeybin tayfası yaşadığı bir şəhər idi. Həzrəti Musa yolda tanınırdı. Daimən sarayda yaşamış, naz-ı nimətin içində olan bir şəxsiyyət idi. İndi belə bu cürünü uzun səfərə, 8 günlük yola bu çıxmalıdır. Özü də tək heç bir bələdçi olmadan. Olduqca bunun üçün çox çətin idi. Nə tənha bələdçi, hətta yol azuqası belə olmadan, minik belə olmadan. Allah-u Teala'dan da dua eləyir. Qalə əsə Rəbbi ən yəhdiyəni səvə əssəbil. Ümid eləyirəm ki, Allah-u Teala məni düz yola, sırat-ı müstəqimə hidayət eləyə. Düz yola məni hidayət eləyə və mən yolumu düz Mədiyənə aparıb çıxarda biləm. Allah-u Teala onu duasını müstəcab eləyib və onu hidayət elədi, düz yola yönəldi və nəql olunur Həzrəti Musa bu yolda bu cür əzab əziyyətlə getdi vələmma vərədə ma'ən Mədiyənə vəcədə aleyhi ümmətən minən nas. Elə ki, Həzrəti Musa bu çətinliklə getdi Mədiyənə daxil oldu. Mədiyən şəhərinin girəcəyində bir quyu vardı, böyük bir quyu vardı ki, o quyudan istifadə olunurdu. Gördü ki, bir dəstə insan gəlib o quyunun başında dayanıb və öz heyvanatını suvarırlar. Vəcədə aleyhi ümmətən minən naz yəsqun və vəcədə min dunihim imrəətəyni təzudan. Amma baxdı, gördü, o yanda da iki dənə xanım dayanıb və öz heyvanatını, öz qoyunlarını bir tərəfdə cəm eləyib, saxlayıblər. Qalə ma xətbukuma. Həzrəti Musa o iki dənə xanımdan sual elədi ki, siz burada niyə dayanmısınız? Qalətə la nəsqi hətta yustirə ri'a. Biz daimən həmişə bu cürünü eləmişik ki, o çobanlar heyvanatından su verəndən sonra biz gedib yaxınlaşıb və biz də öz heyvanatımızı suvarırıq. Və əbuna şeyxun kəbir. Bizim atamız qocadır, əldən düşmüş, piranı bir kişidir. Onun da buna gücü çatmadığı üçün biz özümüz məcbur olmuşuq ki, gəlik, biz özümüz heyvanatımıza qulluq eləyək. Deyib, fəssəqa ləhuma. Həzrəti Musa əleyhissalatü vəssalam vəziyyətindən ki, hali oldu, vəziyyəti ki, başa düşdü, o xanımların heyvanatına su verdi. Heyvanatına su verdikdən sonra Allah-u Teala buyuruyor ki, Həzrəti Musa sümmə təvəllə ilə zil keçdi oturdu, orada bir ağac var idi, o ağacın kölgəsində. Keçdi oturdu o kölgəlikdə, qeydi o kölgəliyə, fəqalə, Rəbbi inni lima ənzəlti iləyyə min xeyrin fəqir. Allah-u Teala ilə yenə də Həzrəti Musa münacat eləyir, Allah-u Teala'dan dua eləyir, Allah'la söhbətləşir ki, ilahi, sənin mənə nazil elədiyin xeyr-bərəkətə mən möhtacım, ehtiyaclıyam. Acdı olduqca Həzrəti Musaya güc gəlmişdi və Həzrəti Musa bu müddətdə ancaq çöldə, biyabanda bitkilər olmuşdu və o bitkilərdən istifadə eləmişdi Həzrəti Musa. Qadın və xanım həyası və onun zəifliyi bu həddəyəcəndir. Əgər qanun olmasa, qadın hüquqlarını müdafiə eləyə biləcək qayda qanun olmasa, həqiqətən də bəzi insanlar, bəzi kişilər görəsən ki, qadının hüquqlarını tapdalayıb və haqsızlıq eləyib. Cəmiyyətdə qadın hüquqlarını müdafiə eləyən qayda qanunlar olmasa, görəsən ki, bu cürlə qadının həyası ki, o kişilərə qarışmaya, kişilərin içinə daxil olmaya deyə
və qadın zəifliyi bahis olar ki, qadınlar tamamilə öz hüquqlarından məhrum olsun. Həzrəti Şüeyb Peyğəmbərin bu iki dənə qızı ki, hədislərdə nəql olunur və növbəti ayələrdə də bəyan olunacaq ki, bu iki dənə xanım Həzrəti Şüeyb Peyğəmbərin qızı idi. Hərçənd ki, ayələrdə bu Peyğəmbərin adı çəkilmir. Amma hədislər və tarixlər bəyan edir ki, bu iki dənə xanım Şüeyb Peyğəmbərin qızı idi. Yəni, qadın da olsa, amma öz əyağı üstündə dayanmaq istəyir. Qadın da olsa, atamızın vəzifəsini biz eləyirik. Biz gedirik, heyvanatı biz aparırıq, heyvanatı biz otarırıq çöldə, biyabanda və sularırıq. Amma biyanəyə möhtac olmayıq. Onun bunun müqabilində əl açmayıq. Gör, nə qədər diqqət olunmalı bir məsələdir ki, insan zillətə boyun əyməyə. Digər bir mətləb ki, ona da diqqət olunmalıdır. O da məsələ də budur ki, öz müşküllərimiz, öz çətinliklərimiz bizə başqasının köməkliyi eləməkdə mane olmamalıdır. Gözləməməliyik ki, kimsə bizə yaxınlaşsın və öz dərdini desin bizə. İki nəfər qadın xeylağı dayanıb bir kənarda, dərhal özü gedir. Hərçənd ki, öz dərdisəri böyüdür, çətinliyi olduqca böyüdür. Amma onu ilə belə yenə də ətrafdakı hadisələrə laqeyd dökür. Yenə də gedir ki, siz xeyr olar, siz niyə dayanmışsınız kənarda? Olmayıb, sizin müşkülünüz var, olmayıb, bir çətinliyiniz vardır. Mənim əlimdən nə gələr ki, sizə mən xidmət eləyim? Dərhal maraqlanır, dərhal istəyir ki, xidmət eləsin. Yox, nə qədər nə böyük bir mesajdır bizim üçün ki, insan gözləməməlidir ki, kimsə gəlib məndən kömək istəsin. Və həmçinin olunan kömək də, əgər köməkdir elədinsə, o köməyin də minnətsiz və təmənnasız olmalıdır. Özü möhtacdır, kömək eləyir də və kömək eləməyə də özü can atıb, özü gedib ehtiyaclı insanın qapısına ki, mən necə kömək eləyim sənə, xidmət eləyir. Əlindən gələn köməkliyi eləyir, amma o şəxslərdən, tərəfi müqabildən heç bir umacağı olmadan gəlir bir yanın kölgəliyə, kölgəliyi də Allah-u Teala'ya əl açır, Allah-u Teala'dan dua eləyir ki, Rəbbi, inni lima ənzəlti iləyə min xeyrin fəqir. Allah-u Teala'dan istəyir ki, ilahi, ey mənim Rəbbim, mənə nazil elədiyin xeyrə mən möhtacam. Mənə nazil elədiyin xeyr bərəkətə möhtacam mən, ehtiyaclıyam mən, Allah-u Teala'dan istəyir. Və bu duada da çox böyük bir lətafət incəliyi vardır. Həzrəti Musa Peyğəmbər Allah-u Teala'dan hacət istəyir, acdır. Amma onu ilə belə Allah-u Teala'ya demir ki, ilahi mənə yemək ver, mən acam. Görün nə qəşəng lətafət və incəliyi ilə Həzrəti Musa Peyğəmbər Allah-u Teala'dan hacət istəyir. Yəni, sözümüzün canı budur ki, İnsan dua eləyəndə, hacət istəyəndə Allah-u Teala'nın boynuna təklif qoymamalıdır. Ehtiyacı yeməkdir, bir tikə çörək möhtacıdır. Amma Allah-u Teala'nın boynuna təklif qoymur ki, ilahi mənə çörək verir ki, mən acam. Hədislərdə Həzrət Əli əleyhissalatu vəssalamın kəlamında budur ki, Həzrəti Musa çörək istəyirdi. Bir tikə boş quru çörək istəyirdi Allah-u Teala'dan. Amma onu dilinə gətirmir. Onu dilində demir ki, ilahi mənə çörək yetir. Çörək yolla gəl, acam mən, yemək lazımdır. Onu istəmir, daha geniş, təklif qoymur. Deyir, ilahi, mənə nazil elədiyin xeyri bərəkətə mən möhtacam. İndi möhtac ehtiyacımı nə ilə aradan qalxızacaqsənsə, onu özün bilərsən. İnsan hacətlərində daimən xoşbaxtçılıq Allah-u Teala'dan istəyir, ümumi şəkildə. İlahi, mənə xoşbaxt elə, saadətə yetir məni. İndi saadət hansı yolla olacaqsə, onu da sən məndən yaxşı bilirsən. Dua eləyə, amma dar düşüncələrlə yox, daha geniş qəlblə, daha böyük ümidlərlə Allah-u Teala'dan istəyək ki, Allah-u Teala ən yaxçısını bizim üçün təyin eləsin. İndi ən yaxçı bizim üçün necə təyin olacaq, hansı yolda təyin olacaq, o yolu Allah-u Teala özü bizdən də yaxşı bilir. Allah-u Teala'dan istəyək, inşallah Allah-u Teala bizi Qur'an və Əhl-i Beyt marifindən uzaq salmasın, inşallah.